gəlir. Özümüzü buna necə hazır edək? Vitamin D ciddi deficit olan insan payıza necə hazır olsun? Müəyyən meyvələr var ki, olan tərkibində vitamin D var. Bir şeylə də razılaşaq ki, buğda yedirdim mən deyə. Müsahilə xanım, buğdanı buğda kimi yemirik. Biz onu çörəyə çevirəndə orada yoxdur heç nə. Ən başda eləməli olduğumuz immunitetimizi gücləndirməkdir. Nələri indi mütləq etməliyik? Ucuz mövsümü qidalardan, mövsümü meyvə tərəvəzlərdən istifadə edə bilərik. Ay doktor, mən bunu payızda eləyəcəm. İndi havalar istidir. Bu çox səhv fikirdir. Gün ərzində bir dəfə də olsun toyuq məhsulları yeyilməlidir. Cavab elin sözündə. Çox dərman qəbulləmir. Zəli qoydurursan 6 ay səhət təminat verir ki, infarkt, insult, tromb ola bilməz. Sponsorlar: Min Bərəkət, Halal Nemət, Z Times, xaricdə təhsil şirkəti.